dolarla götürülmüş kredilerin hansı nedenlerle kaytarılması etrafında yaranmış problem bugün Milli Meclis'e gündeme getirilip deputatlar hükümetin müvafiq qurumlarının bu meseleni şerh etmeyi istiyorlar. Əlaqədar təşkilatlara mən müraciət edirəm ki, öz funksiyalarını vaxtında yerinə yetirsinlər. Çünki Milli Məclis öz funksiyasını yerinə yetirib. Mövcud məcəllədə bunu aydın surətdə göstərir. Konstitusiyada aydın surətdə var ki, hesablaşmalar manatla olmalıdır. Mövcud məcəllənin müvafiq maddələrində öz əksini tapıb və əlaqədar strukturlar hüquqi mexanizm vasitəsilə, iqtisadi mexanizm vasitəsilə bunu həll eləməlidir ki, bu məsələ yenidən Milli Məclisə tərəf gəlməsin.